Bismillahirrahmanirrahim. Və salavat və salam olsun Rəsulullah və aləyhi və səhbi əcməin. Amma ba'd. Əziz qardaşlar, yenə də ilk öncə özümü və sizləri Allahdan qorxmağa tövsiyə edirəm. Allahdan qorxmaq insan ancaq xeyir gətirər. Allah qorxu indən ancaq xeyir gətirər. Və Allahdan qorxmaq deyəndə təkcə burada Allahın haqqlarını qorumaq yox, eləcə də qulların haqqlarını qorumaq lazımdır. Çünki Allahdan haqq ilə qorxan insan Taqvalı olan insan həm Allahın haqqlarını qoruyar, həm də qulların haqqlarını qoruyar. Çünki qulların da haqqları var. Allah Sübhana və Teala insanlara haqqlar verib. Ailənin haqqı var, qonşuların haqqı var, qohum meqrabı haqqı var, filan kəsinin vəsairə-bəsairə və müəyyən haqqlar var ki, hər bir müsəlman o haqqları qorumalıdır. Deməli Allahdan qorxan insan Allahın haqqlarına yanaş eləcə də qulların məxluqata, hətta heyvanların belə haqqlarını qorumalıdır. Və o haqqlardan biri də insanlarla rəftar mülayim rəftar eləmək. Yumşaq olmaq. Mülayimlilik, yumşaqlıq. Bu da gözəl xissətlərdən biridir. Və xüsusilə də övladlara qarşı. Bugünkü dərsimiz inşallah bunla nə bağlı olacaq. Xüsusilə yumşaqlıq, mülayimlik kimə qarşı olmalıdır? Övladlara qarşı olmalıdır. Bəzi insanlar var, görürsən ki, cəmiətin çərçivəsində olan da dost-tanışdır, qohum-aqrabadır, düzdürmü? Qardaşlarla bir məscidə görərsən ki, necə yumşaq, mülayimdir qardaşları ilə, dostları ilə, iş yoldaşları və yax da ki, tələbə universitetdə tələbə yoldaşları ilə, şagird məktəbdə şagirdləri ilə görsən mülayimdir, yumşaqdır. Bəki insanlar var ki, və yax da iş, adı ata olsun. İndi söhbətdə atalar gəlir, deyir ki, görürsən ki, Ümumiyyətlə həmçinin atalarla görsən ki, çöldə bayırda həminlər yumşaqdır, lakin evə gələndə görsən ki, sərtliyi var. Övladlara qarşı sərt. Elə bir ki, belə də olmalıdır. Və ailəsə sərtdir. Deyil, biz də dəbavadan belə görsə, o vaxt ki, kişilər belə idi. Ailənin üzünə gülməməzdilər. Ona desən, arvadın üzünə gülmək nədir, uşağın üzünə gülmək nədir? Belə insanlar var. Mən oturan yerdə uşaq nə hünərə gəlsin, bizim yanımızda otursun. Ağla gedib köhnə dədəbabalara deyib belə görmüşük biz, köhnədən belə olub bizim kişilər. Uşağın nə həddə vayda tanyanda oynasın, hopansın, düşsün və sairə, ata üzə gülsün, oynan zarafat eləsin. Biz belə şey görməmişik. Görürük ki, bu adətlər yaxşı adətlərdən olmayıb. Nə olsun, dədəbabada belə olub. Yəni bu kişinin evdə hökmranlığına dəit eləmir, ailəndə hegemonluğuna dəit eləmir də. Yəni kişiliq xüsusətlərinə dəit eləmir. Peyğəmbər sallallahu alayhi və sallam nəinki əhl-i beytinə qarşı, həmişə kəfirlərə qarşı müdaim olan yerləri olub kafir olub ona qarşı yumşaqlıq, mülayimlik göstərib. Həmçinin Allah Sübhana və Taala'nın sevgisi əlamətlərindən biri nədir? Bir ailədə mülayimlik, yumşaqlıq varsa, bu onun göstərir ki, Allah Taala o əhl-beyti sevir. Necə hədisdə görəyik, Ayşə namızın hədisində gəlir ki, Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, "İnna Allah izə ahabba ehle beytin adkhala alayhim ar-rifq." Əgər Allah Taala Bir əbahlənə sevərsə, onların arasında yumşaqlıq salar. Mülahimlik salar. Görərsən ki, kişi ailəsi ilə yumşaqdır, mülahimdir. Qadın ərinə qarşı mülahimdir, yumşaqdır. Həmçinin valideynlərin övladlarla, övladlar atası anası ilə olan yumşaqlığı bu da Allahın o ailəni sevdiyinin əlamətlərindəndir. Hədis İmam Müslimdə keçəmiş başqa nəfsə gəlir ki, Peyğəmbər sallallahu alayhi və səlləm Ayşəyə deyir ki, ey Ayşə, rifkə mülayim ol, yumşaq ol. Fə inna Allahi idə aradə bi əhlə bəytin xeyran, əgə Allah Tala bir əhlə bəyitə, bir ailəyə xeyir istəyərsə, xeyir istəyərsə adxələ əleyhimu rifk. Allah Taladir onların arasında yumşaqlıq salar. Deməngə əgər bir ailədə mülayimlik, yumşaqlıq varsa, xüsusilə valideynlərin övladlarına qarşı, atanın övladına, oğluna, ananın qızına qarşı, ümumilikdə hamsanın bir-birinə qarşı yumşaqlıq, mülayimlik varsa, on göstərir ki Allah təala u aliya xeyir istəyib ki aralarına yumşaqlıq sala. Kibulduq fayda gətirir, qardaş. Sərtliyin faydası var? Peyğəmbər sallallahu alayhi və salam başqa bir hədisdə deyir ki, deyir Ayşə hədisindədir bu da, umunmuşunda keçir. Deyir ki, "İnna Allaha rafiqun, yuhibbu ar-rifq". Allah təala rafiqdır, yəni mülayimdir. Allah alanı bir nədir? Ar-rafiq. Mülayimdir və mülayimliyi sevir. Yumşaqlığı sevir və yəti alə rəfki mələ yəti alə nuf. Kobud lüğə vermədi şeyə yumşaqlığa görə verər. Yəni kobudluq fayda gətirir? Sərtli nəsa xeyir gətirə yox, lakin yumşaqlıq xeyir gətirir Altara, və alətə yumşaqlığa görə ailəyə xeyir bəxş eləyər. Və həmçinin hərcin danik va mələ yəti alə məsəhu. Həmçinin bundan say başqa şeylərə bu qədər xeyirlər verməz. Yumşaqlıq qədər bir xeyir verməz. Demə yumşaqlıq nədir? Ancaq xeyir gətirir. Mülayimlik ancaq xeyir gətirir. Və bizim üzərimizə düşən də nədir qardaşlarım? Bir ata olaraq burada çoxsa atadır. Bir ata olaraq öz övladlarına qarşı göyümşaq olasan. Bunun əksiyə, yəni kobudluğun, elə necə deyim o bədəri biz də təbabadan belə görmüşük. Uşağın üzünə gülmək nədir? Uşaq mə ola indi uşağın nə həddi var otursun, uzansın məsələ? Deyir bu nəsib fayda verməz. Əgər bu gün ata öz övladına qarşı yumşaq mülayim olmasa Ana da öz qızına qarşı münaiim olmasa, yumşaq olmasa, bu hal qayğıdadır. Yumşaqlıq, münaiimlik özü bir qayğının nəvazisin növlərindəndir. O övlad gedib o yumşaqlığı, nəvazişi qayğıını harda axtaraca kənarda. Kənarda mütləq axtaracaq. Onun üçün mən həmişə deyirəm qardaşlar, tövsiyəm odur birinci özümə və sizlərə qardaşlar. Ata sansa çalış övladının ən yaxşı dostu. Oğlunun ən yaxın dostu. Ana da gərək qızının ən yaxın rəfiqəsi olsun. Yəni sabah övladın, oğlun bir dərdi səri olanda Bir problemi olanda gedib dostunun yanına qaçmasın. Yoldaşının yanına qaçmasın. Sirri varsa gedib ona danışmasın. Nə problem varsa birinci kimə müraciət eləməli idi? Atasına. Atasının kobudluq görsə, sərtlik görsə, özünə qarşı bu nəvəişi qayğıını az görsə, vallahi gedib kənarda axtaracaq. Kənardakı nə bilirsən, hara yönəldəcək. Nə bilirsən? O da özü kimin canvan oğlandır, dostu, tanışı, özündən böyləsə deyir ki, baxma, yaşı çox olanların təcrübəsi daha çoxdur, düzdürmü? Həm İslamda daha çox pişimsənsən, sən uşaq deyək ki, təzə gəlib, təzə qada namaz ibadəti 4-5 səndə illər ibadətdəsən. Yəni sənin görmədikləri, sənin gördüyünü onlar görməyiblər. Sən onlarla daha yaxşı yerə yönəldəsən. Daha düzgü, doğru, doğru nəsəət verə bilər. Səkin o dost danışı, bəlkə onun səf yönəltdi. Həmçinin hər dost danışı da namazdan olmaya bilər, düzdürmü? Gedər bir cahillərə qoşular, tələbə yoldaşları olsun, cin yoldaşları olsun, mərhələdə ki, uşaqlar olsun, bir problemini həllinin onların yanında tapa bilər, fikirləşər ki, onlar mənə kömək edəcəklər, lakin Onun fəsadı baş verə bilər. Həmçinin qız da onun kimi. Qızın da elə problemləri, elə bir ehtiyacları ola bilər ki, onu anasına ərziləsə daha yaxşıdır. Anası doğru-düz qərar verir onun üçün, doğru tərəfə yönəldir. Çünki ən başda təbiəti evdə kimdir, qardaşım? Cəmi ana-atadır. Qız üçün ana, ata üçün həmçinin ata da oğul üçün. Düzdür? Tərbiyə edənlər çoxdur. Yaxşı tərbiyə verən, pis verən çoxdur. Növləri çoxdur, belə deyək də. Ata-ana tərbiyəçidir. Məktəbdə müəllim, tərbiyəçidir, düzdürmü? Universitetdə də müəllimlər tərbiyəçidir, həm də tərbiyə verir də. İndi baxırı kimimizi tərbiyə verəcək? Çoxsu da cahil insanlar, düzdürmü? Dindən, imanddan uzaq insandır, şəriət qaydaları bilməyən insanlardır. Doğrunu, dürüst səhvdən ayırabilməyən insanlardır. Evdə televizor tərbiyəçisidir. Asıb televizordan tərbiyələnir. Bu gün nə qədər insanlar var? Seriallara, kinora baxmaqla özünə bir həyat tərzi götürür, düzdür? ya şam tərəzi götürüb. Kinoda və uşaqlar motilmə baxır, ordakı personaj kim odur? Osa onu təqlid edir. Oğlan da qız da kinoya, seriallara baxır. Niyə? Çünki evdə nə varışı az görüb, bayağı az görüb, rahatlıq nədə tapır? Deyir, yönələm telefona, Facebook, Instagram, düzdürmü? Televizora baxır, dərdini belə boğur. Bəzən o insanlar var, yəni sanki içki içir. Deyir, nədir? Bu içki mənim dərdimi boğur. Mənim dərdimi unutdurur. Bir az problem ona gəlir, içkidə tapır. Biri nəyə şay qurşar, biri narkotikə bəs nə yoxsən? Niyə? bursu problemli insanlar araşdırsa görərsən ki, hamısının problemi var. Çünki özün evində qayğığın görməyib, nəvazişi görməyib. Başa düşürsüz? Dərdi problemi olan da bilmir, necə atasına, isa ayata mən belə səhv atdım, atmışam. Ola bilər insan səhv atdım, ata bilər. Atasına qorxur deməyək, ay ata mən səhv atdım eləmişəm, məni bağışla. Bu necə düzəldək? Deyirəm ki, gəlib deyəcəm, sərt insandır, daş qabili insandır gəyəcək, çırpacaq, ağzına gələni deyəcək, nə bilim pulunu kəsəcək, evdən qovacaq, qorxur deməyə. Artıq gedib kənarda axtarır problemi. Tərzini boğmaq üçün gedir siqaretə qurşanır, içir, içir. Ondan da böyük fəsadlar, digər yəni ki, narkotik maddələr. Riskli bir atəhsan bu dərdin səhrini deyə bilmir. Görsən seriallara baxır yaşam tərzi. Kimin kim tərbiyə televizor tərbiyətçidir, qardaş. O da bir tərbiyədir. Baxır oradan tərbiyələnir. Oradakı verilmişlərdən künolardan baş qəhrəmandır. Ona oxşamaq istəyir. Görsən neçə illərdir artıq saqqal saxlama dəvə düşüb. Neçə illərdir deyirik ay qardaş saqqal saxlamaq deyir, dindi. Peyğəmbər sallallahu əleyhi və səlləmin zahiri görünüşüdür. Bütün peyğəmbərlərin yaşam tərzi olub. sünnədir. Sünnə yəni həm müstəhəb əməldir, məsələn, sünnə yəni yol, Allahın yoludur. Bizə yüz ağ boşurdu. Vahabi siz falan kəs, falan kəs. İndi hamı saqqal saxlayır. Yolda gərsən bir dən saqqallı adam görsən, sənə bir salam verəsən, yoxsa yox, qolunda narkolkaçı varam. Bu, bu modla saxlayır. Mod üçün. Dünənə kimi saqqal saxlayanlar pis baxırlar. Bu gün saqqal moddan hesab eləyir. O tərbiyəni hardan götürdü? Dini tərbiyədir. Dinin verdiyi tərbiyədir. Ona yox, qardaş. Din səni tərbiyələndiridik. Sənin zahiri görünüşün belə olmamalıdır. Dinimizdə bu peyğəmbər sallallarla yaşam tərzidir. Bu hardan götürdü o tərbiyəni? Kinodan. Məşhur bir aktyordur. Hə kinoda saqqal saxlayıb, hamı saqqal saxlayır. Və yaxdı, bəzərlər bir dən kant qaşına vurub yeri burdan kant kant qoyub yeri başını rəngləyir. Kiməs oxşumaması futbolçuya, aktyora və s. İndi yerə dəbdə şalvarlar, qısa dinslər, qısa şalvarlar. Çox dinslərə baxsan görəsən məktəblərin, universitet tələbələrinin şalvarlanıb ki, görəsən ki, topuqdan yuxarıdır. Cins şalvarlar var və ya, müəyyən kostyumlar var. Şalvarları topuq bərabərliyi və topuqdan bir az yuxarıdır. Dəbdə də moddur. Elə tahanə, elə ceylənə və dəbdə bütün saqqal səhnələri bu gün vəhabi deyən yoxdur. Deyir dəbdə də müasir dövrdür. Dirə biz neçə illər isə bunu deyir ki, bu dindir də. Bu dinin bizə verdiyi bir tərbiyə idi. Həyat tərzi, yaşam tərzidir. Bizə dönənə kimi pisatlar qoşurdular. Artıq, bu gün artıq budur şey edənlərə adi bir modda onlar icazəlidir, dəbidir. O tərbiyəni hardan götürdü? Avropadan, Qərbdən, kinolardan, seriallardan. Düzdür, qardaş. Demə tərbiyə edəndə bu gün cəmiyyətdə çoxdur, qardaş. Kimisi yaxşı tərbiyəlidir, kimisi pisinə doğru. Onunca kişidir adamı da evdə tərbiyətçidir. Və əgər öz övladına, oğluna qarşı yumşaq olmasa, mülayim olmasa, sərt qəbli biri olsa, daş ürəkli biri olsa, o gedib o yumşaqlığı, o nəvazişi hara da axtaracaq? Kənarda axtaracaq. Kənarda axtarsa problemdir. Allah nə qədər insanlar var. Övladları ataların, anaların səhflərinə görə pozulublar. Cəmiyyətə yararsız bir insanlardır. Başınıza Hardan qaynaqlanır? Axtar görəcəksən ki, ailədən qaynaqlanır. Uşağına qarşı məlum deyirdi, rəftar yaxşı rəftar eləməz, yumşaq qəbli deyildi. Allah subhanahu va taala baxın qardaşlar. Öz peyğəmbər haqqında görən deyir. "Febiy ma rahmeti minallah linta lahum." Yəni Allahın rəhməti sayəsində sən onlara qarşı yumşaq oldun. "Walau kunta fazzan ghalizul qalb lanfat min hawlik." Əgər sən sərt qəbli Baş ürəkli biri olsaydın, qaba birisi, çobud birisi olsaydın, sənin ətrafından hamısı dağılıb qaçardı. Düzdür? Kim qalardı Allah üçün yanında? Heç kəs. Fa'anhum wasaqtil lahum və şavirhum fil-amr. Onları əffet, yəni xətələndə əffet, təzalandırma. Onlar üçün bağışlanma dilə və işlərində onlarla məsləhətləş. Bu gün nə qədər ata var öz övladınla məsləhətləşir? Dünəki uşağa mən ondan məsləhət alaram. Atalar və ya deyir. Ə, mən bu keçən yolla ki mənim 60 70 yaşım o mən nə öyr gedəcək bu ailələri biz gələ yaşaya həyatımıza yaşamaq lazımdı tətbiq eləmək lazımdır ola bilər burada söhbət ümum cəmiyyətdə müsəlmanların məşvərətində lakin həyatda tətbiq elədə övladına da məsləhət düşə bilərsən oğul nə deyirsən bəlkə bunu belə eləyək və e, ya ana ey qızım nə deyirsən bəlkə bunu belə eləyək onu təqdir et onu say qoy, görsün ki uşaq görsün ki lap uşaq yaşlarından bunu elə vallahi uşaq yaşından elə o uşaq formalaşır artıq onun da şəxsiyyət formalaşır qoy, uşaq görsün lap 8 10 yaşı olsun O görsün ki atası bunu hörmət edir, bunu təqdirə qoyur, sayır. At, bir də belə, ayət burdan, burda ona belə odur adət hal alınmasın da. Uşaq görsün ki ata bunu sayır, təqdirə qoyur. O da sevinəcək. Hə, ata bunu, əbə qoy səf bir qərar versin. Sən yenə düzün eləyirsən, amma görsün ki sən onu sayırsan. Ona hörmət etsəb o hər problem olanda artıq məsləhətləşmə lazım sənin yanına gələcək, əmin ola bilərsən. Nolə məsləhət etmə problemdir. Peyğəmbər sallallahu alayhi və səlləm öz zəvcələri ilə belə məsləhətəşər. Bu gün kişilər var, qadınına məsləhət almır. Arbat məni öyrədəcəyəm. Əşir gedir. Get, xonunda işin nə məqsəd yeməyə bilirsən. Səndən də yox, səndir deyil. Allah rəsul el olmayıb. Laqad kana la kun fi rasulillahi usfatan hasana. Deman kana yarullaha wal yawmal akhir və təkərallaha kəsirən. Allahı və axir gün ümid edənlər üçün və Allahı zikr edənlər üçün, çoxlu zikr edənlər üçün peyğəmbərdə Allahın rəsulunun çoxlu nümunələri var. Düzdürmü? Bizim ən başçı nümunəmiz kimdir? Gözəl nümunələri var. Kimdir ən gözəl nümunəmiz? Allah rəsul sallallahu əleyhi və səlləm. Allahın həyatına baxdıq qardaş. Sahabə deyir ki, Ənəs ibn Məlik və ya Tabiən deyir ki, Ənəs ibn Məlik yolda keçəndə uşaqlara salam verdi. Və deyir ki, peyğəmbər sallallahu əleyhi və səlləm belə eləyərdi uşağı təqdirə qoydu. Yolda keçib bir dam uşağı salam verir. Bu nədir? Uşaq görürsən, onu sayırsan, təqdirə qoyursan. Amma qonşunun uşağı olsun. Öz övladın olsun. Oğul salaməleyir, deyirsən, nə vaniya xeybəlan. Uşaq görədək ata bunu sayır və ana öz qızını içəri gələndə və hər hansısa gələndə Allah rəsuluhu hamiya qarşı belə idi. Nəinki öz ailəsində, hətta yad insanlara, hətta kəfirlərə belə. Ənəs bint Məlik deyir ki, rəziyallahu anhu dir. Deyil, Yahudilər gəlib peyğəmbər sallallahu alayhi və səlləmə qəssən asqırardı var ki, onlara rəhmət eləsin, dua oxusun da rəhmət rəhm duası edəsən. Bakanlar arası yarhamə kəllah deyə məcən ki, kafirə deyə məsələn Allah rəhmləsin, amma elə dua eliyərdi. Ya hidi kumullahə və isuhbəlaq. Allah, Allah sə hidayət versin və sizin işlərinizi səhmanə salsın. Görsən kafirə qarşı müdaim yumşaq idi. Başqa bir hədisə gəlir ki, Ayşə hanımımızdan rivayət edən hədis Buxari müstən ki, sırf hədisdə Deyir bir qrup insanlar, yahuddlar Allah Rəsulun yanına daxil oldular və dedilər ki, "Əs-səlamu əleykum, sənə ölüm olsun." Ayşə də ki, mən başa düşdüm, bunlar nəyi kəsdidirlər? Günə onlara salamladılar öz aləmlə, lakin mənası nədir? Sənə ölüm olsun. Başqası bəs elə bilə bilərdilər ki, salam verirlər, lakin deyir mən bildim onlar nə etmək istəyirlər. Diyim ki, "Əleykum əs-səm və ləənə, sizə lənət olsun, sizə ölüm olsun." İndi Ayşənamız əsəbləşdi də peyğəmbər sallallahu əleyhi və səlləmi üçün də əsəbləşdi, qəzəbləndə Allah üçün. Diyim, sizə ölüm olsun, sizə lənət olsun. Allah rəsulü ki, məhəllən, ey Ayşe, ey Ayşe, gözdə gözdə birnə dayan. Diri Allah rəsulü görmədinmi sənin nə dedilər? Eşitmədin bəs sənin nə dedilər ki, eşitdim. Məsən eşitmədim mən nədir? Mən dedim ki, və alaykum sizə də olsun. Yəni mən də səyə ki, demədim, və sədə lənət olsun, qəzab sizə olsun. Nən belə olasınız, olasız rahat. Yumşaq ol deyə tələsmə. Diri ki, innalllaha deyək Allah subhan təala hər şeydə, hər bir işte yumşaqlığı sevir, ey Ayşe. Gözdə Başqa bir həlsin rəfsini yəni bu Haçem bədi ki, onları mən etdiyim qəbul deyillər ki, mənim duam onlara qəbuldur. Nosun dedi mənə ölüm olsun. Mənə ölüm olmayacaq. Lakin mən deyə vəleykum sizə olsunlar, onlara ölüm olacaq. Yəni tələsmə, yumşaq ol, həm də qəzəblənmək lazımdir. Hətta bu kimə qarşı vərsən? Hətta kafirlərə qarşı. Hələ azmış kimi Allah rəsmində bəddua edirlər. Bu hansı məqamdır? Deyərəm mən olsaydım, puluncumu çəkib boynunu vurardım mən. Hə? İndi Ayşə qadındır da, indi başqa hərəkət edə bilmir. Deyər ölüm sizə olsun sizə, lənət olsun. Allahın başlası Allahınsa qəzəbi olsun. Amma Allah razı yumşaldığı münəviyyət deyir, gözdə yayışar. Rahat qəbul edir. Gözdə. Allah təala hər bir şeydə rifki, yumşaldığı sevir. Hər bir işdə belə bir işdə də belə. Yumşallığı, müəyyənliyi sevir. Bu onu göstərir ki, insan hələ biz bunu ailə içindən danışaq. Kişinin övladına qarşı, ananın qızına qarşı gör qıraq insanlar necə yumşal olmalıdır? Lazım. Bu isəmanın gözə xüsusiyyətlərindən də ki, hamiya qarşı mülayim və yumşaq olsun. Bir hədisdə İmam Moctəlidən, ki, səhəbədən Aişədən gələn hədisdə Allah Rəsuliyyəti ki, sallallahu alayhi və sallam, "İnər rifqə la yakunu fi şey'in illə zanehü." Yumşaqlıq olan hər bir şeydə gözəllik var. O şey ki, orada yumşaqlıq var, o şeyi gözəlləşdirir, bəziyər. O iş ki, orada yumşaqlıq, mülayimlik var, o yumşaqlıq, mülayimlik o işi gözəlləşdirir, bəziyər. Və la yunza'u min şey' illə sha'nahu, lakin götür o şeydən ki yumşaqlıq götürlər, o işi körlüyər, pis günə qoyar. Doğrudan dəlidir. Yumşaqlıq, mülayim olmasa əvəzində nə olacaq? Qəddarlıq, kobudluq. Fayda verəcək? Vallahi xeyir gətirməyəcək. İnsan bəzən qəzəblənəndə talaq da verir ailəsini. Beini sönür talaq olur. İnsan qəzəbləndə küfr də eləyə bilər. Lakin səbrli olanda, mülayim, yumşaq olanda görsən, ancaq xeyir gətirir. Cəbir ibn Abdullah radiyallahu anh deyir ki, Peygəmbər sallallahu alayhi ve sellem belə dediyini eşitdim. Men yuhramil men yuhramir rifqa kim yumşaqlıqdan, mülayimlikdən məhrum olarsa yuhramil xeyrə kulluhu bütün xeyirdən məhrum olar. Deməli mülayimlikdən, yumşaqlıqdan məhrum olan insan xeyirlərdən məhrumdur. Çünki kobudluq, sərtlik, qaballıq heç vaxt fayda vermir, həmişə ziyan gətirir. Başqa bir hədisdə Yenə bundan qabaq da oxuduq. Allah rəsulullah sallallahu əleyhi və səlləm deyir ki, əgər Allah təala bir ailəni sevərsə, digərlərsincə gəldi, xeyir istəyərsə, onların arasında yumşaqlıq salar, mülayəmlik salar. Ancaq xeyir gətirir. Dədim ki, hətta kafirlərə qarşı belə. Allah subhanə və təala Musa ilə Harunu Firona göndərəndə nə dedi? Dedi ki, "İzhabə ila Firao." Gəldin Fironun yanına. "İnnahu tağa." O həddi aşdı yuron hədəni aşmışdı. Faqulə lehu qowlan layyinə Ona yumşaq mülayim söz, yəni kobudluq eləməyin. Yumşaq danışın. Mülayim bir formada danışın. La'allahu yətəzəkrə au yəxə. Ola bilər öhd nəşət aldı, qorxdu. Kobudluq eləməyin. Üstə hücum eləməyin. Gedin mülayim danışın, yumşaq sözlər deyin. Gözəl sözlər deyin. Bəlkə öhd nəşət aldı, qorxdu. Deməli görürsən, xeyir yumşaqlıqdır. Münahiq həmişə xeyir gətirir. Hətta kafirlərə qarşı belə. Olay, ona görə deyirəm qardaşlar, bu xüsusilə mən bunu nəyə gətirəmsəm, öz övladlarımız var. Bu gün nə qədər insanlar var ki, görürsən, keşdir, qadın olsun, hissir uşaqlı olsun, şikayət edirlər öz ailələrində olan koburdluqdan, sərtlikdən. Deyir kişi çöldə hamiya qarşı yumşaq müdayim deyə gələndə bizə qarşı həqiqət münasib göstərir. Və yaxud da ki, deyir ki, əl açığı adamdır. Deyir, mən də ərimdən şikayət eləmirəm. Bir vallahi əl açığı adamdır. Xeyirxaxdır. Sədaqədə verir, zəkat da verir. Acın qarnını doyudur. Qohumuna qarşı, qonşuya qarşı, səxalı Kərim evinə getdin, heç vaq ac qalmırsan. Səfrəsi bol, maşallah. Çöldə xərcləmək, maşallah, amma evdə deyir, xəsisdir. Ailəyə baxmır. Hədir ki, dünyadır, dünya boş şeydir. Əsas Allahın razılığıdır. Gedir qırdı, bucada xərcləyir hamı üçün. Diləsi Allahın razılığıdır. Düzgün başa düşmür. Bəli, o gözəl işdir. Allah səndən razı olsun. Səxavətlisən, kərimsən, xeyirxaxsən, lakin bunu birinci növbə kimə tətbiq etməlisən? Ailəbə, ailəbə qarşı. Baxın, Allah rəsulullah sallallahu alayhi və sallam. Sahabəyə gəlir ki, Allah rəsul mündir bütün malımı dövlətimə sədaqə vermək istəyirəm. Bir yoxdur, onda yararsın deyir, yox deyir, deyir, deyir üçdə birini, hələ üçdə biri də çoxdur. Sahabə deyir ki, üçdə birini və üçdə birini ver, birini ver hələ o da dey çoxdur deyir ən yəni, ailəni saxla deyir səndən sonra deyir ailəvin deyir övladların bilənməyi daha pisdir ki deyir onların deyir yaxşı yaşaması səndirsə ki mən sədaqə verirəm Allah yolunda bütün mülkümü sədaqə verim mən işə lazımdır ölüb gedəcəm də düzdür mən öləndən sonra mənim mülk lazımdır yoxsa nə mülk lazım deyil öləndən sonra deyir ki şəkər ki gedim hər şey verim sədaqə qiyamət günü mükafatını görəcəm də amma onlar olsun deyir elə deyir elə deyil, deyil. yarısını ver üçdə birini ver hətta düşdə biri də belə çoxdur Sən də övladlarını da ehtiyatsız yaşamaya, daha yaşlı olan ki, diriq yolda küsədə deyir, dilənməyindən, kimnəsə nəsə istəməyindən. Onları da saxla. Onların da ehtiyacları var. O deməkdir ki, bütün malını küçəyə vermə. Həmçinin o belə qardaşlardır. Sağa sola maşla xəştir, hər yə qarşı, qohum-qonşuya, qonağa, qardaşlarına gələndə birinci çıxardı cibindən şahov verdi ki, mən qardaşımə verəcəm. Amma evə gələndə görsən ki, ailəsindən qarşı xəst boş gədir, dünya malıdır. Əs-sallahu aləhinn razılığıdır. Allahın razılıq qazanmağın ən başı növlərindən biri nədir? Yollarından biri. Ailəni gözə həqiqət yetirib, sizdirməkdən, geyindirməkdən söhbət gedir, də. Ən gözəl sədaqə hansıdır da? Qədir. Şirin ailəsə xəris sədaqədir. Ən gözəl sədaqə budur, qardaş. Ailəsən qarşı xəsisdir, dünya malıdır. Lazım deyil bizə belə şey deyib, fikir vermir, gəzməyə aparmır, geyindirmir, sizdirmir, yəni az qoymur. Amma o da artığını istəyir. Nəzər ki, qarağı xərcləyirsən, o xərclədiyindən üçün ailəyə də xərclədə. Əla bir paltar alıb, əla geyinir. Lazım oldu lap gedin yığışın gedək bir dənə oturaq restoranda yemək yeyək. Heç bir problem yoxdur, qardaş. Ən gözəl əməllərdən biri də ailəni sevindirmək, rahat salmaq. Vərsə mə bəzi insana şikayət ilə ailəsindən ki, bax biz də belə şeylər görürük. Övladlarda var sərtliyi görürük. Hamiya qarşı münaim, hətta qonşunun uşağına qarşı münaimdir, öz uşağına qarşı sərtlik, kobuddur. Vallahi bunun fəsadı böyükdür. Sabah sənin dostun olmayacaq. Dedim ki, bu gün tərbiyə edənlər çoxdur. Televizor tərbiyə eləyir, ordan bir əxlaq götürür. Gedir məktəbə, müəllimindən bir əxlaq, o da müəllim, Allah bilirdi. Din yox, iman yox. Düzdür qardaş, saxlı insanlardır da. Tələbə yoldaşlar, onun kimi, səm yoldaşlar, və sair qonum-qonşu, dost-tanış məhəllə uşaqları çoxdur da bu da insanlar var iş yoldaşları və sairə. Evində uyumşaqlığı, münaimlik görməyəndə gedib qırağda görəndə böyük problemlər yaranır. Ona görə ən başda nəşətim özümə və sizə Ey ata, övladının ən yaxın dostu ol. Ey ana, nizliyənlər də olacaq. Qızının ən yaxın rəfiqəsi ol. Qoy ən birinci sirdaş sən olasan. Dərdi və qoy birinci sənin yanına gəlsin. Problemi varsa qoy birinci sənin yanına gəlsin. Nəsə səhv addım eləyəndə üstünə cumma, bağırma, döymə, söymə. Qorxacaq. Sabah qorxub səninə gəlib problemi deməyəcə vallahı. Bu şey təcrübədən keçib. Uşaq nəsə xata eləyib, ata döyüb, çırpıb, düzdürmü? Danlayıb Sab uşana sab xətiləndə gəlib evdə deyə bilmirik ay ata falan şey eləmişəm, ay ana falan şey eləmişəm. Bilik həmən rəftar olacaq, çırpılacaq, söyləcək ya küncə qoyacaqlar ya da ki, nəbilsin pulunu kəsstirlər məktəbə gedir də o maddiəs bu da bir manat verəcək, misal üçün. Cobutluq sərtliyi görəcək. İkinci dəfə gedəmir problemi. Gedir qırağda həll eləmək istəyir. Ya özü həll eləsə kör uyacaq. Ya da kimsə yana gəzəyə ay dostum ay falan ay məhəllə uşağı belə bir şey eləmiş, necə edib bunu həll eləyə? O da ki, Allah bir hara gönəldəcəyik, qardaş, Allah qorusun. Axırda uşağı ailədən itirdin, getdi qardaş. O bir daha sənin yanına gəlməyəcəy, dərdini azarmı demək üçün, sirrini sənə deməyə gəlməyəcək. Nə atanınla da, ananın yanına gələn deyil. Allah Taala sən ki Allah Taala bizim övladlarımızı gözəl şəkildə tərbiyələndirsin. Allah Subhanahu Taala bizi onlara ən yaxın dost eləsin, onlar da bizə ən yaxın dost eləsin. Valla insanın ailəsi bizə məsuliyyətdir. Sən məsuliyyət daşıysan, ən yaxın dostun sənin ailəndir, qardaşım ən əziz sən bu sənin ailənd. Onlara görə tərbiyələn. Nəzər qardaşlarına qarşı, dostlarına qarşı, iş yoldaşlarına, yoldaşlarına qarşı mülayimsən, yumşaqsansan, ailəvə ondan daha çox olmağa çalış. Ən yaxın dostu ol, ən yaxın ey bacı rəfiqəsi ol. Allah Tala bu işdə bizə yardım eləsin. Allah subhanə və təala bizi bütün xeyrlərə müvəffəq eləsin. Subhanak Allahumma və bihamdik əşhədu an la ilaha illənt. Əstəğfirukə.